Naxçıvan Muxtar Respublikası Gənclər Fondu tərəfindən Mənim İkinci Peşəm layihəsinə start verilib. Layihə çərçivəsində seçilmiş 25 gənc dizayn məhdud məsuliyyətli cəmiyyətində dulusçuluq kurslarına cəlb olunub. Bu münasibətlə keçirilən tədbirdə Gənclər Fondunun icraçı direktoru Cəbi Quliyev bildirib ki, fond gənclərin hər tərəfli inkişafı, dünya görüşünün formalaşdırılması, layiqli vətəndaş kimi yetişməsi üçün bir sıra layihə, proqram və tədbirlər hazırlayaraq həyata keçirir. Növbəti layihələrdən biri də Mənim İkinci Peşəm layihəsidir. Vurğulanıb ki, layihənin əsas məqsədi gənclər arasında sənətə və əlavə peşə sahələrinə maraq oyatmaq, Azərbaycan xalqının sevə-sevə yaşatdığı, əsrlər boyu qoruduğu dulusçuluq, miskərlik, xalçaçılıq, papaqçılıq və başqa sənət növlərinin gələcək nəsillərə çatdırılmasından ibarətdir. Sonra layihə çərçivəsində seçilmiş 25 gəncin iştirakı ilə dulusçuluq kursları açılıb. Bu kursların məqsədi vaxtilə Naxçıvanda geniş yayılmış dulusçuluq sənətini yaşatmaqdır. Azərbaycan Milli Elmlər Akademiyası Naxçıvan bölməsinin İncəsənət, Dil və Ədəbiyyat İnstitutunun təsviri və dekorativ tətbiqi sənədlər şöbəsinin müdiri Fizə Quliyeva Muxtar Respublikada dulusçuluq sənətinin inkişafı və tarixi haqqında gənclərə ətraflı məlumat verib. Sonda dulusçuluq sənəti praktiki şəkildə öyrədilib. Gənclər ilkin olaraq dulus çarxlarında bir çox sənət əsərləri hazırlayıblar. Güman edirəm ki, bütün gənclərin də ilk peşəsindən başqa ikinci peşəsi də olmalıdır və bizim ikinci peşəmiz də bununla bağlı oldu ki, biz dulusçuluğu seçdik. 5 gün ərzində davam edən layihəmizdə biz yeni uğurlar əldə edəcəyik, yeni nailiyyətlər qazanacaq. Güman edirəm ki, dərindən bu peşəyə malik olacaq və saxsı qablarımızı bütün dünya üzrə tanıdacaq. Mən Mərdanlı Aytəc Naxçıvan Tibb Kollecinin 3-cü kurs tələbəsiyəm. Gənclər Fondunun təşkil etdiyi mənim ikinci peşəm layihəsində iştirak üçün bugün buradayıq. Uşaqlıqdan bəri mənim dulusçuluq sənətinə dair həmişə marağım olmuşdu. Bugün burada dulusçuluq sənətinin tarixi haqqında çoxlu məlumat əldə etdim. Məlumatlardan sonra isə biz praktiki məşğələlər keçdik. İlk təcrübəm olmasına baxmayaraq, əlimdə gördüyünüz bu işi hazırlamağa çalışdım və 5 gün müddətində çalışacağım ki, bundan daha da yaxşı işlər ortaya qoya bilim. Qeyd edək ki, mənim ikinci peşəm layihəsi çərçivəsində keçiriləcək dulusçuluq kursları 5 gün müddətində davam edəcək və kursları bitirmiş gənclərə sertifikatlar təqdim olunacaq. Cavid Səfərli, Ramilə Kazımova, Emil Haqverdiyev, Xəbərlər.